üzerinden geçirdiler. Orada da kamera gruplar. Bir günde orada bir şey 10 bin, 15 bin sürüldüğü cərimi oldu. Rüfət Muradlının təqdimatında yayımlanan Hüquq İşığı verilişində hüquqşünas Namizəd Səfərov müvafiq qurum tərəfindən Bakı şəhəri Heydər Əliyev prospektində yaradılmış süni problemlə bağlı ətraflı məlumat verib. Hüquqşünas adı çəkilən ərazidə yerdəki yol nişanının hərəkəti nizamlamaq üçün yox, insanları cərimələmək üçün qoyulduğunu bildirib. Bu yaxaları bir sürücü mənə narazılıq elədi. Heydər Əliyev prospektindən 8-ci kilometr qəsəbəsindən çıxan körpüyə, o Bravo'nun qarşısındakı mağazından çıxan, orada yolun üzərinə qalın yol xətti çəkiblər. Demək olar ki, oradan sağa dönən maşınların 30% o xətti üzərindən keçirdilər. Orada da kamera qruplar. Bir gündə orada belə 10 min, 15 min sürücü cərimə olunur. Bu suni yaradılmış bir problemdir da. Mən fürsətdən istifadə edib Daxili İşlər Nazirindən müraciət edirəm ki, ora diqqətlə bir yanaşsınlar ki, doğrudan da artıq bu ictimaiyyət arasında da bu məsələ öz əksini tapıbdır ki, orada qorulan o kamera yolu nizama salmaq üçün deyil, insanları cərimələmək üçün bir kapkan kimi vurulubdur. Bəli, ondan su istifadə olunur. Su istifadə olunur və insanlar cərimə olunur. Cərimələri kimi olunur. Elə bir yerdir ki, orada o yol xəttinə ehtiyac da yoxdur. Çalışılır, nəyin sağa, ki... Hamı sağa dönür də orada körpüyə qalxmaq üçün. Digər ki, insanlar elə çəkiblər ki, o xəttləri insan istəyir istəməz, sürücülər bu xətti kəsməli olurlar və bununla da həmən dəqiqədə orada kamerada ona cərimə hesablanır. Səbəblər arada qaldırılmır, əksinə cərimələrin alınması... Məqsəd olur elə, məqsəd cərimələri cərimələməkdir. Məsələləri mürəkkəbləşdirirlər. Çox təəssüf. Əslində, mən bu məsələyə ona görə qayıtdım ki, əslində, bunu özüm yaşamışam açığı və mən bilirəm ki, əgər bir xəta varsa, söhbət cinayət əməlindən deyib, xəta varsa o xətanı sübut etməlisən. Sən xətanı sübut etmirsən, deyirsən ki, başqa cür ola bilməz. Yəni, mən buradan Nəsimi rayon yol polisinə də müraciət etmək istəyirəm ki, öz işinizi, öz fəaliyyətinizi vicdanla görün. Yəni, sizin fəaliyyətiniz təkcə İlla ki, insanları cərimə etmək deməkdir. Həm də maarifləndirməkdir, həm də islah eləməkdir.